verilişin baş sponsoru Chevrolet Avtomobillerinin Azərbaycandakı rəsmi nümayəndəsi Performans Center şirkəti. Verilişin sponsoru Bakı Sığorta, Qayğı Keş Sığorta. Avtostop efirdədir. Verilişin baş sponsoru Chevrolet Avtomobillərinin Azərbaycandakı rəsmi nümayəndəsi Performans Center-dir. Sponsorumuz Bakı Sığorta. Avtomobilimiz Bakı Sığortada sığortalanıb və bugün siz avtostopda nələri biləcəksiniz? Qanunla nəqliyyat vasitələrində ksenon işıqların quraşdırılması ilə bağlı hər hansı bir qadağa yoxdur. Salam, mənim 17 yaşım var, sürücülük vəsiqəsi ala bilərəm. Əgər sizin 17 yaşınız varsa, siz imtahan verib sürücülük vəsiqəsi ala bilərsiniz. Bu sürücü yola elə girir ki, elə bil canavar quzuya hücum edir. Bəlkə bu sürücü əskərliyi də tank sürüb. Güya kim bilir ki, hamı bilir sırf yol hərəkət qaydalarını. Yol qaydasını da bilirsiniz, yol nişanını da bilirsiniz. Bəli, bütün nəqliyyat vasitələri fərqlidir. Sizin kimlərinə dərs deyə bilərəm. Əgər biz sağa gediriksə, baxmayaraq ki, bu zolaqdan da sağa dönmək olar. Və sol zolaqdan da işarə yerdə göstərir ki, dönmək olar. Əgər siz sağa gedirsinizsə, çalışın mən tutduğum zolağı tutsun sağa gedəndə. Bir çox sürücülər 65-155-ə zəng edir və ya 81-55-ə SMS yazır ki, ksenon işıqlar qadağandır. Adi bir misalda göstərəcəyik. Təbii ki, veriliş boyu biləcəksiniz ki, ksenonlar, hansı ksenonlar qadağandır yoxsa yox. Məsələn, Chevrolet Cobalt. Bunda adi işıq sistemidir və adi sarı qabarit işıqlardır. Siz bura bir ksenon lampa qoysanız, qaydanı pozacaqsınız. Niyə? İzah edəcəm. Son 3 ildə Azərbaycan yollarında baş verən qəzalar və bu qəzalar nəticəsində həlak olanların sayı artıb. Təəssüf ki, baş dövlət yol polisindən bu qəzaların baş vermə səbəbi kimi yalnız sürət, yol aracının keçilməsi və içkili sürücüləri göstərir. Amma avtomobillərin istismar qaydalarının pozulması da az səbəblərdən biri deyil. Məsələn, ksenon işıqlar. Bu işıqların səhv quraşdırılması nəticəsində qarşıdan gələn sürücünün gözləri qamaşır və ani göz qamaşmasının yaratdığı fəsadlar ağır olur. Çünki güclü işıq axınından sonra gözdə qaralma baş verir və bu 5 saniyə içərisində təcrübəli sürücülər bilirlər ki, müxtəlif təhlükəli hadisələr baş verə bilər. Qanunla nəqliyyat vasitələrində ksenon işıqların quraşdırılması ilə bağlı hər hansı bir qadağa yoxdur və bizim yol hərəkəti haqqında qanunda ksenon işıq anlayışı mövcud deyil və həmçinin orada avtomobil işıqlarının quraşdırılması və ya işıq paylanması dərəcələri göstərilməyib. Amma hər şey belə ümidsiz deyil. Qanunda belə bir müddəa var. Yol hərəkəti haqqında qanun 1 saylı əlavə 3-cü bənd. Xarici işıq cihazların miqdarı, tipi, rəngi, yerləşməsi və iş rejimi nəqliyyat vasitəsi konstruksiyasının tələblərinə uyğun olmadıqda, istehsaldan çıxarılmış nəqliyyat vasitələrinə başqa marka və modeldən olan nəqliyyat vasitələrinin xarici işıq cihazlarının qurulmasına yol verilir, faraların nizamlanması dövlət standartlarının tələblərinə uyğun olmadıqda, xarici işıq cihazları və işıq qaytarıcılar müəyyənləşdirilmiş rejimdə işləmədikdə və ya çirklənmiş olduqda, işıq cihazlarında işıq yayıcılar olmadıqda və ya həmin işıq cihazının tipinə uyğun olmayan yayıcılardan istifadə edildikdə avtomobilin istismarı qadağandır. Qanun bu müddəasını məhz ksenon işıqlarına aid edə bilərik. Çünki bir ksenon lampa alırsınızsa, işıq yayıcıları ona uyğun olmalıdır. Adi qabarit işıqların işıq yayıcıları ksenon işıqlar üçün nəzərdə tutulmayıb və bu artıq qanun pozuntusu sayıla bilər. Hər bir ksenon lampa müəyyən lupa ilə nizamlanmalıdır. Məsələn, bu Chevrolet Cobalt-da adi lampadır. Biz onu ksenon lampa ilə əvəz etsək, bu işıq nizamlanmaya düz gəlməyəcək. Yəni, bu avtomobili sürsək, qarşıdan gələn nəqliyyat vasitəsinin sürücülərinin gözlərini qaralda bilərik. Sözün əsl mənasında, çünki ksenon işıqla gələn avtomobil qarşınızdan keçəndə 4 saniyə gözdə qaralma olur, bu isə qəzanın baş verməsi üçün bəs edər. Bizə nə lazım olacaq? Ksenon lampanı aldıqdan sonra Chevrolet Cobalt-ın özünün standartlara uyğun işıq qaytarıcısı və ya lupası lazımdır. Çünki bunlar standarta uyğun olmasa, biz təhlükə yaradırıq.
Bəzi sürücülərin öz nəqliyyat vasitələrində ucuz və keyfiyyətsiz ksenonları quraşdırırlar. Hələ bu azmış kimi, büdcəsinə qənaət etmək məqsədi ilə uzaq vuran ksenon işıqları yaxın vuran işıq kimi quraşdırır və bununla da qarşıdan gələn sürücülərə təhlükə yaradırlar. Bazarda mövcud olan ksenonların qiyməti 70 manatdan başlayaraq 500 manata qədər dəyişir. Avtomobil alan şəxs ilk olaraq təhlükəsizlik qaydalarını düşünməlidir. Amma Azərbaycan yollarında baş verən proseslər onu göstərir ki, bizim sürücülərin çoxu təhlükəsizliyi deyil, yalnız özlərini göstərməklə məşğuldurlar. Bəli, ksenon işıqların kəşfi avtomobil istehsalında irəliyə doğru atılmış bir addımdır. Çünki ksenon işıqlar olan avtomobil yolu daha yaxşı işıqlandırır və sürücünün qaranlıq yollarda görmədiyi təhlükələri göstərir. Lakin bu xüsusi ixtisaslaşmış istehsalçılarda belədir. Bəs 70 manat alınan ksenonlar bu funksiyanı yerinə yetirə bilərmi? Ksenonlar quraşdırılan zaman onların tam mərkəzə və digər avtomobil sürücüsünün gözünə düşməməsi nəzərə alınmalıdır. Mərkəzə düşməyən və kənara yayılan işıqlar qarşıdan gələn sürücüyə təhlükəlidir. Bir çox ucuz ksenonlarda güya bu işıqların işıq istehsalçısı olan şirkətlər tərəfindən tövsiyə olunduğu qeyd olunur. Buna inanmayın. Çünki özünə hörmət edən şirkətlər heç vaxt halogen və ya duman işıqlarını ksenonlarla əvəz edilməsinə razılıq verməz. Həmçinin halogen və duman işıqları xüsusi hava şəraiti üçün nəzərdə tutulduğuna görə bura işıq quraşdırılması xüsusi ölçülərlə mümkündür. Və ümumiyyətlə işıq quraşdırılan zaman onu xüsusi ixtisaslaşmış texniki qurğu ilə nizamlamaq lazımdır. İnandırıcı deyil ki, bu qurğular ucuz ksenon satanların mağazalarında mövcuddur. Ksenon sizdə səhv olaraq yaxşı işıqlandırmaq illüziyası yaradır. Çünki düzgün quraşdırılmayan işıqlar yaxını parlaq işıqlandırdığı zaman sizin göz bəbəyiniz daralır və siz uzağı deyil, yaxını yaxşı görürsünüz. Uzaqdan gələn sürücü isə əksinə, gözünə düşən parlaq işığın nəticəsində heç nə görmür və bu zaman təhlükəli situasiya yaranır. Həmçinin ksenon işıqları yanıb sönən sayrışın işıq kimi quraşdıraraq, güya qarşıdan gələn sürücüyə xəbərdarlıq edərək təhlükə yarada bilərsiniz. Texniki savadınız olmadan, xüsusi cihazlarla test etmədən quraşdırılmış bütün növ işıqlar təhlükəlidir. Özünüzü və ətrafdakıları təhlükəyə atmayın. Rəsmi istehsalçı tərəfindən təsdiqlənmiş, müvafiq işıq yayıcıları olan orijinal işıq cihazlarından istifadə edin. Özünüzü göstərmək üçün ucuz ksenonlardan istifadə etsəniz, o dünyanız işıqlı olmaya bilər. Bəzi sürücülər soruşurlar ki, bəs LED və diod işıqlardan istifadə etmək olarmı? Məsələn, tutaq ki, bura bir LED işıqlardan ibarət lent düzdürək. Bu, qanunla düzgün deyil. Çünki sizin avtomobilinizin konstruksiyasında və xüsusən işıq sisteminin konstruksiyasında o LED işıqlar nəzərdə tutulmayıb. Tutaq ki, siz bura LED işıqlar vurdunuz, qabaret işıqlardan istifadə eləmədiniz, sanki qabağınızdan qaşı qabağlı bir insan gələcək və insanlar qorxa bilər. Elə bilməz ki, o avtomobildir, yoxsa adamdır. Yəni, avtomobilinizin də nəzərdə tutulmayan İşıq sisteminin quraşdırılması qanunla qadağandır. Bu enerji sistemi də ola bilər. Tutaq ki, sizin avtomobilinizin akkumulyatoru və enerji sistemi müəyyən volt üçün nəzərdə tutulub. Siz onu başqa bir elektrik avadanlıqların qoşulması ilə yükləyirsiniz. Bu zaman avtomobiliniz sadəcə yana bilər.